Sumqayıt şəhəri Saray və Ceyranbatan qəsəbələrində yaşayan sakinlər üçün ictimai nəqliyyat xidmətində yenilik edilib. Sakinlərin hər iki icra hakimiyyətlərinə müraciətləri əsasında Yerüstü Nəqliyyat Agentliyi ərazidə baxış keçirərək əhalinin tələbatını araşdırıb. Nəticədə Sumqayıtdan Saray və Ceyranbatan qəsəbələrinə birbaşa gediş-gəlişi təmin edəcək 9 A sayılı yeni marşrut xətti istifadəyə verilib. Bundan əlavə, mövcud 9 nömrəli marşrutun hərəkət istiqaməti də genişləndirilib. Bu dəyişikliklər gündəlik işə və ya təhsil müəssisələrinə gedən sakinlərin vaxtına və rahatlığına əhəmiyyətli təsir göstərəcək. Çox gözəl marşrutdur. Mən düzdür birinci dəfə bilmirəm, təzə məlumatım var idi ki, bu marşrut var, amma çox gözəldir. Yaradanlara da, düzəldənlərə də, sürənlərə də Allah can sağlığı verər. Çox şükür, gözəl marşrutdur. Razıyıq. Hansı istiqamətdən gəlib, hara gedirsiniz? Mən 42-ci məhəllədən gəlirəm, Sumqayıtdan Saray qəsəbəsinə gedirəm. Avtobusun şəraiti necədir? Şəraiti çox gözəl, təmiz, geniş, rahat. Əvvəl basa-basına gedirdik o yana, bu yana, indi şükür Allaha, hər şey qaydasındadır. Çox gözəl, bəli. Əvvəl məsələn Sumqayıtdan Saraya və yaxud da əks istiqamətdə neçə marşrut dəyişirdi? Əvvəl 2 marşrut, bəzən yolun çoxunu piyada gedirdik. Amma yol da çox düzgün seçilib, marşrut çox gözəl seçilib. İndi Sumqayıt şəhərindən Saray və Ceyranbatan istiqamətinə daha tez-tez və fasiləsiz avtobus reysləri həyata keçiriləcək. Yerli əhali bu yeniliyi məmnunluqla qarşılayıb. Onların sözlərinə görə uzun illərdir bu istiqamətdə nəqliyyatın azlığı ciddi çətinlik yaradırdı. Yeni marşrutun istifadəyə verilməsi həm də yol sıxlığının azalmasına, avtobuslarda sərnişin yükünün bölüşdürülməsinə kömək edəcək. Yəqin ki, övladınızı Sumqayıtdan Saray məktəbinə. Sumqayıtdan Saraya gedirdi. Yəni bir avtobus bizdə işləyirdi. O da Xırdalan avtobusu ilə gəlib gəlirdi. O da dəhşət basa-basına. Yəni çox yaxşı oldu. Bu addım Sumqayıt və Abşeron sakinlərinin ictimai nəqliyyatdan istifadəsini asanlaşdırmaqla yanaşı, regionlararası əlaqələrin möhkəmlənməsinə də xidmət edir. 25 sentyabr 2025-ci il tarixindən Sumqayıt Ceyranbatan istiqamətində işləyən 9 saylı marşrutun hərəkət sxemində dəyişiklik edərək Saray qəsəbəsindən keçməklə Sumqayıt şəhərinə və yeni marşrut, müasir tipli Yutong markalı avtobuslardan ibarət Sumqayıt, Saray, Ceyranbatan qəsəbələrinə və Sumqayıt, Saray, Ceyranbatan, Sumqayıt qəsəbələrinə fəaliyyət göstərir. Qeyd olunan istiqamətdə fəaliyyət göstərən marşrutlarla bağlı şəhər və qəsəbə sakinlərinin çoxsaylı təşəkkürlərini bildirirlər. Eyni zamanda qeyd olunan bu 2 marşrutun fəaliyyəti ilə bağlı Yerüstü Nəqliyyat Agentliyinin rəhbərliyinin razılığına əsasən fəaliyyətə başlatdırmışıq. Elvin Qudratov, Şəmstan Fikrətli, Elbrus İsmailov, Bugün İnformasiya proqramı üçün.